Yayım sponsoru Sopsan Boyaları. Bilirsən nə var? Dinmirəm, ağ eləmə, çəkil yolumdan. Məni məcbur elədin. Sənin öz evin olar, kim istəyərsən gətirərsən. Mən ailəmin içində problem istəmirəm. Uf, Aygün, hər dəfə gedib gəlib bu ev məsələsini mənim başıma vurma. Ona qalsa heç burada sənin evin deyil. Söhbət evdən getmir. Lap yaxşı evdən gedir. Sən bu ailənin qızısan. Sənə mənim evimdə qalma deyən yoxdur. Amma küçədən keçənləri mənim ailəmin içində gətirmə. Bax, bax, sənin dərdin budur. Sənin dərdin Lalə deyil, sənin dərdin mənəm, Nigardır, Nigar. Necə istəyirsən elə də başa düş. Bezmişəm sənin problemlərindən. Sən bu ailənin qızısan, sənə heç kim heç nə demir. Nə istəyirsən eləyirsən. Sənin ailən yoxdur deyə biz sənin azını çəkməliyik, hə? Mənim ailəm yoxdur. Bağışda, mən elə demək istəmədim. Yox. Sən nə demək istədiyi yaxşı dedin. Yox, saxlama. Ürəyində nə varsa hamısını de. Saxlama işləyi. Nigar, vallahi elə demək istəmədim. Dilimdən çıxdı. Bağışda. Çox sağ ol. Hər dəfə sən belə eləyirsən. Eyb yox. Lalə məsələsi həll olunsun. Kemalın yanında mən bu söhbəti açacağım. Bəs daha vaxtı çatıb. Bağışla.
gecədən neçə dəfə yığılmışam Laliyaya, telefon bağlıdır. Bu, vardı olar. Mən də dünəndən evlərinə zəng eləm, cavab vermirlər. Deyirəm, bəlkə evə gedib. Əgər evə gedibsə, bəlkə başdan nəsə iş gəlib. Əşi yox. Nəsə bir şey olsaydı, xəbər çıxardı. Yəqin elə sən dediyin kimi gedib evə, üzü gəlməyib bizə desən. 100% mənlə Kemalın pul məsələsini işləyib. Nə pul məsələsi? Nə pul olacağı? Güya bunun bir nişanlısı var. Oğlan da durub gedib Kemalın yanına, şirkətə. Deyib ya pul verəcəksən, ya da atası Rüstəm bizdən polisə şikayət edəcək. Necə yəni? Nə qədər pul istəyib ki? On min. On min? On min. Bu gicdənin əlində qalmışıq daha biz. Və siz bunu nə laləyə demişsiniz ki? Elə bil ki, qəssən demişəm. Kemalla danışanda işitib yəqin. Bu evdə nə gizli qalır ki, o da gizli qalsın. Onu düz deyirsən. Bəs atam nə deyib? Atan nə deyəcək? Deyib, pul zad yoxdur. Yəqin ona görə utanıb çıxıb gedib atasının evinə. Ki, Rüstəm bizi polisə verməsin. Uşaq ki, uşaq. Bu qız bilmir, nə hərəkət edir. O cür adamlarla adam bir evdə yaşayar. Ağıllı adam o cür adamla bir evdə yaşayar. Yox, Kenan, mən belə qala bilmərəm. Mən onların evinə gedəcəm. Yox, mən səni tək buraxmaram. Gəlirsən, bir yerdə gedək. Lazım deyil. Sən gedəndə həmişə dava çıxır. Lazım deyil istəyir. Hə, yox, mən səni tək buraxacaq. Gəl. Gəl. Bibi, birdən biz getdiyi Lalə gəlmək istəmədi, onda necə? Bilmirəm, Kenan, heç nə bilmirəm. Heç qızın orada olduğunu da dəqiq bilmirəm. Yox, məncə elə sən dediyin kimi də. Atam da düzələməyib də, o pul söhbətini niyə gizlədib məndən? Göz, sən bilib neyin yerdin ki? Dedim ki, o işə qarışma, bildin? Necə qarışma, Bibi? Kenan? Kenan, hara gedirsən? Sənə də sabahın xeyir. Yaxşam, sən necəsən? Nigər, sabahın xeyir. Sabahın xeyir. Nə yaxşı, şirkətə gedirsən? Yox, bir işim var, onu əl eləməyə gedirəm. Nə iş? Sonra atan da anlayanda xoşun gəlmir. Niyə məsuliyyətsizlik eləyirsən? Atan deyir ki, Kenan şirkətə gəlmir, işlə maraqlanmır. Niyə atavın yanına getmirsən? Ana, onsuzsa bugün şirkətə gedəcəkdim. İndi bir işim var, onu həll edeyim, sonra gəyib şirkətə dəyərəm. Nə işdi ki, bir yerdə gedirsiniz? Hə!
Sabahın xeyir. Sabahın xeyir. Atam. Dünən elədiklərimə görə çox peşmanım. Mən gələcəyə bu qadından görüşməzdim. Səhvini başa düşəcəyinə inanırdım. Nənəmlə də çox kobud danışdım. Ona görə çox peşmanım. Amma sən özün də görünür ki, nənəm məndən necə danışdı. Ata, nə olar, mən o qadından üzr istəməyə məcbur eləmə. Mən onu eləyə bilmərəm. Sabahınız xeyir. Sabahın xeyir. Mən otağıma gəyirəm. Nə dedi sənə? Elədiyi hərəkətdən peşman olub. Heç peşman olan oxşamırdı. Görmədin, heç üzümə də baxmadın. Ana, niyə belə eləyirsən? Qız peşman olub. Ona görə də dünənkinə görə gəldi, məndən üzr istədi. Sən nə dedin? Baxışladın onu. Qız peşman olub. Mən nə deməliyəm? Hamımız səhv eləyə öyrənirik. Peşmandır, lap yaxşı. Dünən danışdıqlarımızı dedin ona. Ana, indi yeridir. Onu aydına deməyə zaman lazımdır. İndi olmaz. Bəs nə vaxt olar? Mən bir gündə artıq dözə bilmərəm. Bu asan məsələ deyil. Mən bunu aydana necə izah edeyim? Burada nə var ki? Başa salacaqsan ki, bura Ayxanın da evidir. O bu evdə yaşamalıdır. Başa düşmədim. Ana. Məncə sən ilə hər şeyi anava aydın danışsan, yaxşı olar. Sonra elə bilir ki, mən sizə öyrədirəm. Bibi, mənim ki yaşım yoxdur ki, mən kimsə öyrətsin. Hə. Bibim Lalə gilə gedir, mən də onu tək buraxmaq istəmirəm. Sən böyük söz eşitmirsən. Atan da mən də sənə dedik ki, bu məsələdən uzaq ol. Ana, mən balaca uşaq deyiləm. Mən nəyinin bibimi ora tək göndərəyim? Bibin hara gedir, özü bilər. İstəyir, lap getsin, Lalə ananasını gətirsin. Mən sənə icazə vermirəm. Bir dəfə mənim sözümü eşit. Ana. Kənan. Həmişə olduğu kimi Aygün xanım bu dəfə də tamamilə haqlıdır. Məncə də sən qarışma, özüm həll eləyərəm. Nəyə həll eləyərsən, bibi? O xəstənin qapısına sənə tək göndərim mən. Günah məndədir ki, axşam atava demədim. Çox sağ ol. Nə yaxşı ki, deməmsən. Güya atama çox maraqlıdır o qızın həyatı. Başa düşmədimi? Atava niyə maraqlı olmalıdır o qızın həyatı? Siz bilirsiniz ki, sizin o yazığınız gəldiyi qızın atası atanından nə qədər pul istəyib? Hə, bilirik. Bəsdirin! Bezmişəm, bu söz söhbətdən bezmişəm, burdadır. Sən də ki, ya evdə otur, ya da geç şirkətə. Dedim ki, ora mən özüm tək gedəcəm, qarışma mənə. Bibi! Ana, mən həmişə sizin dediyinizdən oturub durmuşam. Həmişə. Həmişə mənim yerimə qərarları ya atam verib, ya sən vermisən, ya nənəm verib. Amma artıq bəsdir, mən balaca uşaq deyiləm. Yayım sponsoru Sopsan Boyaları. Mən elədim. Səni evə mən gətirdim. Ayaqlarım sınaydı o mağazaya gitməyəydim. Qızım. Niyə gəlmirsən? Bu nə sözdür, Şəhla? Qıza görə narahat oldum. Narahat oldun? Sən narahat oldun?
Qızım sənə görə burada yatır. Yavaş danış, gəlib eşidib eləyən olar. Elə bilərlər ki, mən qəsdən eləmişəm. Qəsdən eləmişsən, sən eləmişsən. Yavaş. Amma mən yenə polisə yalan dedim. Özü yıxılıb dedim. Sən amma bizi heç fikirləşmədin. Şəhəla, düz elədin. Ailəyik, belə şeylər olur. Ailə? Sən bizi nə vaxtdan ailə sayırsan? Qızımı təhqir eləməkdən başqa heç nə bilmirsən. Qızın özü-özünə elədi. Yəni buna görə mən polisə verməliydim. Qızım az qala əlimdə ölmüşdü. Ona bir şey olsaydı mən neyniyərdim? Ay qız, heç nə olmaz. Allah kömək elədi. Allahın adını çəkmə, sən elədin. Qızın özü tərsliyi elədi. Özün gördün ki, məni itələdi, mənə cavab qaytardı. Bu balaca məsələ deyil. Mən bunu Aydana heç vaxt deyə bilmərəm. Niyə deyə bilmirsən? Sən deməzsən, mən deyərəm. Olmaz. Onsuz da dünən uşağın üstünə çox düşdük. İstəmirəm ki, səndən münasibəti daha da çətinləşsin. İndi olmaz. Geç tez bu olacaq. Aydan istəsə də, istəməsə də Ayxan bu evə gələcək. Biz vaxtı niyə uzadırıq? Ana, sən başa düşmürsən. Mən heç nə olmamış kimi o uşağı bu evə gətirə bilmərəm. Mən də istəmirəm ki, o bu şəraitdə yaşasın, kiminsə evində qalsın. Amma başqa çarəm yoxdur. Mən Aydanı fikirləşirəm. Amma Aydan səni fikirləşmir. Özünü fikirləşir. Aydan uşaqdır. Mən onu incidə bilmərəm. Onda oğlun qoy sürünsün kirayələrdə. Onun bunun kölgəsinin altında böyüsün. Sənə qalan oğlun olacaq İlxan. Sonra peşman olacaqsən. Ged oğlunu gətir öz evinə. O uşaq bu evə gəlməyəcək. Az qalmışdı qız başa düşsün. Biraz sakitləş də. Sakitləşə bilmirəm. Ürəyim partlayır. Balam içəridə canla nələşir. Hələ özünə gəlməyib. Bilirəm, bilirəm. Mənim də ürəyim yanır. Səndən də çox yanır. Ürəyim yanmasaydı səhərə qədər burada qalmazdım. Bəyənmirsən, ey Ceyhunu. O da səhərə qədər burada gözlədi. Gözləməsin. Bütün bunlar ona görə oldu. Hamısı ona görə oldu. Qız, yavaş danış. Sus, yaxında da eşidər. Sən qızı onu ərə getməyə məcbur eləməsəydin, balam evdən qaçmazdı. Günah hamısı səndədir. Nə istəyirdin qızımdan? Neynəmişik sənə? Qabağında qul oldum. Nə dedinsə razı oldum. Nə istəyirdin mənim balamdan? Bunu adam kimi deyə bilmirdi qızın. İstəmirdi, deyəydi ki, istəmirəm. Neçə dəfə dedi? O da dedi, mən də dedim. Ceyhun yaxşı adam deyil. Bax, hardan bilirsən yaxşı adam deyil? İkviz elədiniz. Sizin özünüzdən balam az qalmışdı ölsün. Sənin qızın özü özünə elədi. Qudurub çıxıb evdən qaçır. Evə yığa bilmirdi ya onu. Kursa getmək, hazırlığa getmək, onun bunun evində qalmaq nə deməkdir? Gedək, qıdacaq buna. Onun adı mənim yanımda çəkmə. Biraz yavaş, sus. Susmayacağım. Bəsdir, sustum. Ceyhun buradadır. Cəmaatın yanında artıq əskik danışma. Göndər getsin. Onun üzünü görmək istəmirəm. Dedim ki, bəsdir. Məni hövsələdən çıxarma. Dünya dağılıb elə bil. Ölmədi ki, sağdır. Narahat olma, sağılacaq. Bax, Şəhba, sənə deyirəm. Mənim əsəblərimlə oynama. Cəmaatın yanında məni bir yabır eləmə. Özündə sus, danışma. Deyəsən, pis vaxtın gəldim, hə? Yox, əş, səhərdən zır-zır baş beynimi aparıb. Həm üstüm atır, bütün günahı məndə görür. Yox, Ceyhun, qələt eləyir o. O hələ sənə sağ ol desin ki, sən qızı gətirməsəydin xəstəxanaya, ölmüşdün indi.
Neyse. Gel gidiyor aşağı. Aşağıda söhbət eləyərik. Yuxusuzam, həm də bura ürəyimi sıxdı. Aydan. Ayxan bu evə gələ bilməz. Aydan, biz nənənlə elə belə söhbət eləyirdik. Hələ heç bir şey yoxdur. Qızı aldatma. O bu evə gələcək. Söz açılmışkən bu məsələni həll eləmək lazımdır. Anam, indi olmaz. Ata, sən mənə demişdin ki, sənin yeganə evladın mənəm. Neyniyək? O birini çölə ata. O da bizim qanımızdandır. Sənin qardaşındır. Mənim qardaşım deyil o. Sakit ol, keç otağına. Anam, dedim axı, yeri deyil. Lapa, ne yeri indidir? Nədən qaçırsan? İkisi də sənin balandı. Bu ev ikisinindir. Əgər o uşağı bu qədər çox istəyirsənsə, gedir onunla yaşa. Aydan! Nənənlə belə danışma. Elə hər şey eləyən sənsən. Atam da onu istəmir. Bu ev bizim evimizdir. Sən istəsən də, istəməsən də. O uşaq bu evə gələcək. Bugün də olmasa, sabah gedib onu bu evə gətirəcəyim. Yaxşı, qoy gəlsin. Əgər o uşaq bu evə gəlsə, mən çıxıb gedəcəm. Bir də mənim üzümü görməyəcəksin. Aydan, elə şey olmayacaq. Heç kəs də, heç yana getmir. İndi keç otağına, sakitləş. Get. Sən həmişə beləsən, bizi qorxudursan. Sən öz başına deyilsən bu evdən çıxıb gedəsən. Onun bura gəlməyini istəmirəm. Hələ gəlməyib sən belə eləyirsən. Gör, gəlsin, nələr olacaq. Mən də sənə dedim ki, o uşaq bu evə gələcək. Ana! O uşaq bu evə gəlməyəcək. Ay Allah, qurban olum, yalvarıram balama köməyə. Kızım, necədir Lalə? Kızımız özünə gəldi, xan. Allah sənə çox şükür, eşitdin səsimi. Görə bilərəm qızımı. Hələ xəstəni narahat eləmək olmaz. Kızım, 5 dəqiqə, ürəyim partlayır. Üzünü görüm, yalvarırım, xahiş edirəm, icazə ver. Elə deməyin, xanım. Həkimin cazası olmadan biz sizi ora buraxa bilməliyik. Bir dəqiqə üzünü görür, çıxıram, qurban olun. Xanım, mən bir də həkimə deyim. İcazə versə, buyurun, gəlin görün. Ay, yaxşı. Kızım, telefonu verə bilərsən, bir nəfərə zəng eləməliyəm. Çox sağ ol. Həyəcanlandım, nömrə yadımdan çıxdı bir dəqiqə. Narahat olmayın, xanım. Yadıma salım. Kənan. Kənan, bax, içəri girirək. Qız evdədir, evdədir. Evdə deyilsə, bir kəlmə artıq danışmırsan. Eşitdin, istəmirəm problem olsun. Yaxşı, narahat olma. Narahat olma, yox. Dedim ki, danışmayacaqsan. Nə lazımdır, özüm danışacaq. Bildim də, bir dəfə dedim, bildim. Mənim evim xoşdur, dalaşım olar. Bilirsən nə var, sən qal, özüm girəcəm. Bibi. Dedim ki, qal burada. Qarbeş. Gördüyün yoxdular evdə. Hara getmiş olanlar, narahat qaldım. Bibi, bəlkə yenə gedim Mustafa Tayyata. Dünəndən bugün xəbər olar. Yaxşı, onda mən də sənə gələrəm. Alo. Alo, Nigar, qızım sənsən. Şəhli xan, biz də sizin qafızdayıq. Qızım, çox danışa bilmirəm, xəstəxanadayıq. Nə? Nə olub, bibi? Şəhli xan, Laləyə nəsə olub? Laləyəni xəstəxanaya gətirmiş. Laləyə nəsə olub? Nə olub Laləyə? İndi özünə gəlib, yaxşıdır. Soruş görə hansı xəstəxanadır? Şəhli xan, hansı xəstəxandasınız?
Yaxşı, yaxşı, biz də indi gəlirik. Oldu, hələlik. Çox sağ ol qızım, Allah səndən razı olsun. Buyurun xanım. Nə fikirləşirsən? Nə fikirləşəcəm? Laləni fikirləşirəm. Yaxşı ki, Şəhla məni polisə satmadı. Dedi ki, qız özü yıxılıb. Amma polis Laləni dindirəndə inanmıram ki, Lalə sussun. Deyəcək ki, mən eləmişim. Bu pisdir. Deyirəm, yaxşı ki, ölüb əlində qalmadı. Bu ana bala başıma bəladır. Sən də birə səbirli olaydın da. Nə canı var o qızın? Ölsəydi, nə edəcəydin? Nə bilim. Nə oldusa o pul məsələsindən sonra baş verdi. Şəhla pul məsələsini eşidəndə gedib qızı gətirdi. Mənim də başım xarab olmayıb ki, elə belə durum qızı döyüm. Başa düşmədim. Nə demək istəyirsən? Demək istəyirsən, mən elədim? Belə çıxır ki, arvadın da sənin sözünü deyir də. Gedib evdə demsən ki, mən səni öyrədirəm. Yaxşı görək, sən də Ceyhun. Mən kişi olmaram, gedib evdə arvad söhbət edeyim. Sən bizə gələn gün məsələni Şəhla eşitdi. Ona görə də elə danışır. Mən sənin pisliyini istəmirəm. Yaxşılıq sizə qalır. Gül kimi pul idi, alıb sevinərdim. İndi müalicə eləyərdim. O boyda pul özü gəlmişdi ayaqla. İstifadə eləmədim. Ay Ceyhun, indi mən pul fikirləşmirəm. Fikirləşirəm ki, Lalə ayılandan sonra polisə nə deyəcək? Əgər şikayət eləsə, heç, mən batdım. Lalə öz başınadır. Lalə, ayılan kimi getkir yanına qoyma danışsın. Rüstəm, sənə deyirəm. Əgər Lalə oyanandan sonra səndən şikayət eləsə, heç mən də səni xilas eləyə bilməyəcəm. Gör, neçə saatda çıxıblar evdən, hələ bir xəbər yoxdur. Hə, mən də çox narahatam. Ürəyim partlayır. İndiyə qədər nəsə olsaydı səs çıxardı. Zəng eləməyə də qorxuram. Gərək dünən Nigara deyərdim Şəhlan gəldiyin. Birdən kimsə desə Şəhlan gəldiyini, Nigara necə olacaq? Bilmirəm. Amma gizlətməyinə çox böyük səhv elədik. Nigar xanım öyrənsə yaman əsəbləşəcək. Aygün xanım, yaxşısınız? Yox, yaxşı deyiləm Lalə. Çox narahatam. Qorxutmayın özünüzü. Bəlkə bir su verim. Yox, yox, heç nə lazım deyil. Narahat olmayın. Yəni, Lalə yaxşı qızdır. Bəlkə heç bizim adımızı vermədi. Bəs anası? Hardan gəlib tapdı bizim ərdim azarlar? Yayımı sponsoru Sopsan Boyaları. Ana, qurban olum sənə, məni başa düş. Bunu Aydana yaşatmağa haqqımız yoxdur. Özümü onun yerinə qoyuram. Kim olsaydı belə eləyərdi. Bəlkə də mən günahkarım. Onu mən əksin elədim. Nə istədi elədim. Elə bilirdim ki, dünyada varsa da, yoxsa da aydandı. Hamısının günahı məndədir. İndi nə dəyişdi? Sən ona ana oldun. İndi dəyişən nədir? Aydan yenə mənim istəkli nəbəmdir. Canımdır, ciyərimdir, ürəyimdir. Amma görürəm ki, mən onun tərbiyəsində səhvə yol vermişəm. Egoist böyütmüşəm.
Elə buna görə də onun gələcəyindən çox nigaranam. Sənə söz qaytardı deyə öz sevimli nəvəni silib atacaqsan? Mən elə söz demədim. Mənə cavab qaytardığı üçün yox. Mən onun özü üçün narahatam. Aydan böyük qızdır. Anlayışlı olmalıdır, mərhəmətli olmalıdır. İndi öz qardaşını istəmirsə, bizlə belə davranırsa, bunun gələcəyi necə olacaq? Sabah evlərə düşəcək. Yad insanlarla necə qaynayıb qarışacaq? Sabah öz balasına necə baxacaq? Necə analıq eləyəcək? Bahardır. O niyə zəng edir? Alo? Salam Sona xanım. Salam qızım. Sən hər dəfə zəng eləyəndə mən narahat oluram. Yaxşıdır Ayxanım. Ayxan yaxşıdır, narahat olmayın. Mən sizə bir söz demək istəyirəm. Buyur, nə deyəcəksin? Eşidirəm. Sona xanım, mən çox fikirləşdim. Çox götür-qoy elədim. Bir qərara gəldim. Ayxanı da götürüb rayona qayıdıram. Teo, sən də yorulmuşsan, yuxusuzsan. Get dincəl. Ya, nə danışırsan? Səni burada tək qoyub gedə bilmərəm. Rüstəm, sən biraz səbirli ol. Əgər mənə qulaq assan, xeyir taparsın. Yaxşı? Bunlar burada neyindir? Sizin burada nə işiniz? Başa düşmədim. Kenan, sən qarışma. Nə eləmsən qıza? Mən heç nə eləməmişəm. Səni kim çağırıb? Kenan, hərəkət və fikir ver. Dedim ki, sən qarışma, səni deyil. Yalan danışma. Nə eləmsən Laləyə? Bir dəqiqə. Rüstəm heç nə eləməyib. Və sən saxla, səndən söz soruşan olmadı. Uşaqsan, otur uşaq yerində. Kim danışma? Kenan! Bura bax, çıxın gedin. Lalə yaxşıdır, heç nə olmayıb Laləyə. Sizə nə deyiblərsə səhv deyiblər. Yalan danışma. Qızı evə məcburi sən aparmısan. Az, mənim sənə yalan borcum var. Sənə dedim hərəkətdəli və fikir ver. Kənan, bəssdir, biz... Verməsəm nə olacaq? Lazım bir dəqiqə deyəm mən. Kənan, bir dəqiqə. Biz bura dalaşmağa gəlməmişik. Yaxşı. Gördün bu küçüğün danışığını? Xox gəlir mənə. 100% şəhva günləri bunlar. Evi yox, axşam evə gələcək. Gör onun başına nə oynaçıram. Bu olanlar dərs olmadı sənə. Yıxışdır da bu vurub yıxmaq və öldürmək evi. Birinci zibildən təzə qutarmısın. Gəl, gəl biz də gedək yuxarı gəl. Qoy, rədd olub gəlsinlər, sonra gedərik. Rüstəm, indi getməsə gedib şəhlanın beynini dolduracaqlar. Qoy, rədd olub gəlsinlər, biz birazdan gedərik. Qoy, bilməsinlər ki, Şəhla qorxur məndən, susur. Qızım, sən nə danışırsan? Yox, əsla incimirəm Aydanla. Onu başa düşürəm. Necə yəni yerim yoxdur? Sən mənim Ayxanımın anasısan. Nədir? Nə olur? Qızım, dünən danışdıq axı. Aydan uşaqdır. Onun danışıqlarına niyə fikir verirsin? Bizim haqqımız yox idi, mən səhv elədim. Bağışlayın məni. Heç yeri gedə bilməzsin. Sən Ayxanı bizdən ayıra bilməzsin. Başa düşmədim, nə ayırmaq, nə deyir o? Bahar Ayxanı da götürüb rayona qayıtmaq istəyir. Mənə ver telefonu. Bahar. Eyxan, mən Aydanı incitmək istəmirəm. Sənə kim nə deyir ki? Nə hoqqa çıxarırsan özündən? Aydan düz deyirdi. Aydan uşaqdır. Sən ona fikir vermə. Özündə otur oturduğun yerdə. Sən bir şey səhv elədin ki, o uşağı bura gətirdin.
İndi gətirmisənsə onu geri qaytarmağın heç bir mənası yoxdur. Bu barədə bir kəlmə də eşitmək istəmirəm. Ayxanı heç yana aparmayacaqsan. Eşitdin məni? Sağ ol oğlum. Mənim oğlum başqa cür hərəkət eləyə bilməzdi. Bura gəlməmişdən qabaq fikirləşməli idi bunu. O qadın sənə pənah gətirib oğlum. Sən onu da, oğlunu da qorumalısan. Bu sənin borcundur. Elə hamımızın borcudur. İndi mənə haqq verdin. Gördün ki, ev ayrı olmaz. O bu evdə böyüməlidir. Bizim tərbiyəmizi, bizim adətlərimizi götürməlidir. Şahla xanım. Nə yaxşı ki gəldin. Sakit olun. Hər şey yaxşı olacaq, narahat olmayın. Bağışla, səni də bura çağırdım. Yo, düz elədiniz. Onsuz da Laldən xəbər ala bilmirəm. Axşamdan da neçə dəfə yığıram telefonunu, açmır. Lalədən danışma. Balam az qala əlimdə ölmüşdü. Evə gəlmişdi. Bəs mənə niyə xəbər eləməyib? Mən qoymadım. Dedim, Lalə evə gələr, Rüstəm sizdən əl çəkər. Oh, ay Şəhla xanım, nə olub sizə? Bəsdirin. Niyə bilər Rüstəm bizə? Döyüb qızı. Siz düz eləməmsiniz. Bizə deməmiş gərək onu aparmazdınız. Özü də istəmirdi getmək. Gör qızı necə döyübsə. Yox, döymədi. Lalə öz yıxıldı, başı dəydi. Qəzadır da, bilmədi necə oldu. İndi necədir vəziyyəti, içərdədir? Bayaq uyanmışdı, həkimi ilə vurdu, yenə yatdı. Onlar ikicə dəyə gəlir, keçim içəri, görüm onu. Sən döyüb qızı. Bağışlayın, amma bu necə insandır, necə adamdır. Qız döyülüb, özdə bərk döyülüb. Siz də bunu gizlədirsiniz. Yaxşı, mən indi yevam dərsə. Kənan! Heç yerə gedmirsən. Necə gedmirsən? Bir görmürsən qızı nə vəziyyətdədir? Görürəm nə vəziyyətdədir. Amma getsən, hər şey sənin üstündə olacaq. Şəhli xanım, düzünü deyin. Bunu Rüstəm eləyib. Oh,
Yayımı sponsoru Sopsan Boyaları.